mətbuat vasitəsilə 30 il ərzində insanlarımızın problemləri ilə, onların dərdləri ilə məşğul olmağa çalışmış. Yəni, mən bu məsələni necə qaldırmağı yaxşı bilirəm. Mətbuat vasitəsilə. Nəzarətin bir tribunası isə parlamentdir. Bu parlamentə vəsiqəni də, mandatı da sizdən istəyir. Yanvar ayının 19-unda Seçki Qabağı Təşviqat Kampaniyası çərçivəsində 35 saylı Xətai 3-cü seçki dairəsindən millət vəkilliyinə namizəd Rauf Arifoğlu Əbilov küçəsinin sakinləri ilə görüş keçirib. 100-ə yaxın sakinin iştirakı ilə baş tutan görüşdə Rauf Arifoğlunun vəkili, Ana Vətən Partiyasının sədri mavini Arzuman Abdülkərimov, seçki qərargahının sədri Çingiz Özgür də iştirak ediblər. Rauf Arifoğlu görüşdə əhalini narahat edən problemlərdən xəbərdar olduğunu, onların həlli üçün həm deputat, həm də Yeni Müsavat qəzetinin rəhbəri olaraq çalışacağını bildirib. Namizəd Əbilov küçəsində yol probleminin qəzalı binaların olduğunu, dam örtüyünün zirzəmlərin vəziyyətinin ürəyaşan olmadığını, həyətlərdə uşaqlar üçün şəraitin olmadığını qeyd edib, Abad həyət layihəsinin buraya gəlişinin zəruriyyini vurğulayıb. Həmçinin ərazinin marşrut problemini qabardan Rauf Arifoğlu bu problemin həlli ilə bağlı da aidiyyatı qurumlara müraciət olunduğunu, yaxın günlərdə problemin həllini tapacağını qeyd edib. Rauf Arifoğlu həmçinin keçdiyi mübarizə yolundan, vətən uğrunda savaşından, rəhbər olduğu qəzetin tarixi fəaliyyətindən bəhs edib. Vətəndaşlarımız üçün həssas olan Qarabağ problemindən bəhs edərək, Milli Məclisdə təmsil olunarsa bu problemi də diqqətdə saxlayacağını bildirib. Namizəd həmçinin özünün seçki platformasından bəhs edərək, qarşıdakı 5 ildə ətrafındakı jurnalist ordusu ilə birgə vətəndaşların yanında olacağını vəd edib. Namizəd bu bölgənin insanlarının problemlərini işıqlandırmaq, onların həllinə nail olmaq imkanlarından bəhs edib. Rauf Arifoğlu vətəndaşları narahat edən problemləri dinləməyə hazır olduğunu, onların həlli ilə bağlı vətəndaşların səslərini aidiyyatı qurumlara çatdıracağını bildirib. Qeyd edib ki, 50 nəfərdən çox peşəkar jurnalistdən ibarət böyük bir komanda ilə qarşıdakı 5 ildə Xətai 35 sakinlərinin yanında olacaq. Rauf Arifoğlunun çıxışı alqışlarla qarşılanıb. Sakinlər havanın soyuq və yağmurlu olmasına baxmayaraq, namizədi tək qoymayıb, onun çıxışını dinləyib, problemlərini ona danışıblar. Sonda sakinlər də qeyd edirlər ki, qəsəbənin problemlərinin həlli üçün öncə Abbasov Rauf Arifoğluna səs verməli, ona deputat səlahiyyətlərini qazandırmalı, daha sonra problemlərinin həllini tələb etməlidirlər. Bir yerdə yolu pis, su pis, atapleriniz pis. Mən bir dənə onu deyirəm ki, Allah bir dənə kömək olsun bu cəmaatla bir yerdə. Deputat seçilsə bəlkə, bəlkə onu ilə bir şey eləyə bilərsiniz. Başqa heç nə eləyə bilmirsiniz. Rauf Arifoğlu da öz növbəsində vurğulayıb ki, onun məqsədi nəinki seçildikdən sonra, elə seçkidən öncə də bir qəzet redaktoru kimi müəyyən problemləri həll etməkdir. Bir qəzet redaktoru, bir jurnalist də, onsuz da xalqın içində və onun tərcümanıyam və sizin verəcəyiniz səslə də mən ikinci bir tribunanı qazanaraq sizlərə xidmət eləmək üçün buradayam. Namizəd həmçinin rəqibləri tərəfindən ona qarşı keçirilən qara kampaniyadan bəhs edərək bildirib ki, qəsdən namizədlər arasına onunla eyni ad və soyadı daşıyan şəxslər salınıb. Burada məqsəd seçiciləri aldatmaq və səsləri bölməkdir. Seçicilər isə onu Arifoğlu imzası ilə tanıdıqlarını və bülletendə məhz onun adını axtaracaqlarını, bu məsələdə diqqətli olacaqlarını bildiriblər. Hər kəs bilir ki, tanınan, əlində media quruluşu olan biriyəm və şansım yüksəkdir. Ona görə mən gələn kimi ucqar bir bölgədən mənlə eyni familiyada olan, eyni adda olan bir nəfər tapıb veriblər. Abbasov Rauf. Ona imza yığıb, qeydiyyəti aldırıblar. Məqsəd yeganə, bülletində onun adı olsun. Mənlə yanaşı səsləri bölə bilsinlər. Sadəcə səs vermədə kim ki mənim tərəfdarımdır və mənə səs vermək istəyir. Xahiş edirəm bilsin ki, Abbasov Rauf Arif oğlu. Mən bu soyaddan Abbasov soyadından çox az istifadə edirəm. Arif oğluna səs verin. Yəni, mən Arif oğluyum. Rauf Arifoğlu görüşün ardından alqışlarla yola salınır. Namizəd həmçinin sakinlərin bir qismi ilə baş qərargaha doğru Sadıqcan 27 və Gəncə Prospekti 46 küçələri ilə yürüş edib. Yürüş ərazidə yaşayan sakinlər tərəfindən maraqla qarşılanıb, yol boyu sakinlər Rauf Arifoğlu ilə görüşüb, ona problemlərini bildiriblər. Gəncə Prospekti 35 ünvanında da sakinlər binalarına təbii qaz və elektrik enerjisinin olmadığını deyiblər. Problemlər jurnalistlər tərəfindən qeydə alınıb. Yolu da çək.